Azərbaycanda rəsmən səfərbərlik elan olunub və ehtiyatda olan bəzi zabit və əskərlər vayinkomatlara çağırılıb. Əzizim vətənlər, operativ TV-yə abunə olun, bəyənin və paylaşın. Deyəsən, İlham Əliyevin başı həqiqətən xarab olub. Bu, Ali Başkomandan yox, Ali Başdan xarabdır. Bir Ali Başkomandan ki, işğalda olunmuş torpağını azad etmək istəyir, o müdafiə nazirinə ayrılan milyardlarla pulu offşorlarla İngiltərə banklarına köçürülməzdi. Bundan da səvayı, Tovuz ətrafındakı döyüşdə General Polkovnik Həşimov, Polat Həşimovun koordinatlarını satan Nəcməddin Sadıqov kimi satqın, o vicdansız və şərəfsiz insanı Azərbaycan Müdafiə Nazirinin qərargah rəisində saxlamazdı. Bundan da səvayı, elə Tovuz ətrafındakı döyüşlərdən sonra Azərbaycan Müdafiə Naziri Zakir Həsənovu dərhal işindən azad etməli idi. Bu heyətlə mi İlham Əliyev ermənilərlə döyüşməyə gedir? Biz bu cür satqın heyətlə, başda İlham Əliyev olmaqla Zakir Həsənov olsun, Nəcməddin Sadıqov olsun və bunun kimi satqın, zabit heyətlə əlbəttə döyüşə getməyimiz Azərbaycan xalqının və Azərbaycan əskərlərinin qırılması deməkdir. Azərbaycanda artıq döyüşən general qalmayıb. Azərbaycanda artıq döyüşən polkovniklər demək olar ki, az saydadır qalmayıb. Çünki aprel döyüşlərində də onların koordinatları Nəcməddin Sadıqovu fahişədən qopan satdı və şəhid elədi. Sonra Tovuz ətrafındakı döyüşdə generalımız, polkovniklərimiz, kapitanlarımız, zabit gizir heyəti bütün hamısı satıldı. Onları erməni artilleri tərəfindən vuruldu. Bu koordinatlar hamısını Necməddin Sadıqov satmışdı. Və indi də biz döyüşə başlayarıqsa Necməddin Sadıqov, Zakir Həsənov və İlham Əliyev kimi baş satqın Azərbaycana vəzifədə olduqca biz torpağımızı azad edə bilmərik. Biz birinci Azərbaycanı bu satqınlardan azad etməliyik, sonra ermənilərlə vuruşmalıyıq. Əzizim vətənlər, əgər biz bir olub indi qalxıb torpağımızı bu içəridə olan düşmənlərdən azad etməsək, ermənilərlə vuruşmağımız sadəcə olaraq Azərbaycan xalqının qırılmasından başqa bir şey olan deyil. Allah özü bizə yar olsun.